Müharibə zamanı rayonun əhalisi 3831 nəfərə qədər enmişdi. Müharibədən sonra geriyə cəmi 1124 nəfər qayıdıb. Bunu hələlik Rusiya sülh məramlılarının nəzarətində olan Ağdərənin dırnaqarası meri Mişya Gürcyan deyib. Onun sözlərinə görə, qışda Ağdərədə elektroenerji təminatı və istiliklə bağlı çox ciddi problemlər vardı. Problemləri həll etməyə çalışsaq da vəziyyət ağırdır. İndi isə yaydır. Su təminatı ilə bağlı problemlər var. Müharibədən sonra əhali əsas su mənbələrini itirdiyi üçün məcbur olub kəndlərdəki arteziyan quyularından və xırda çaylardan şəhər ərazisinə su daşıyırıq. Gürcyan deyib, Ağdərədəki ermənilərin tam əksəriyyəti əvvəllər maldarlıqla məşğul olub. Lakin 44 günlük 2-ci Qarabağ savaşından sonra Ağdərənin çox kiçik hissəsində ermənilər otlaqlardan istifadə imkanlarına malikdir. Ağdərəli ermənilər rayondan və rayon mərkəzindən faktiki olaraq qaçırlar. Ermənistana köç səngimək bilmir. Bununla yanaşı, yerli ermənilər arasında yoxsulluq da artmaqdadır.